Aleyküm selam ve rahmetullah. Bir neçe suallar vardı Şeyh, zahmet olmuşsa cevap verdi. Kardeş sual verir ki, istimnadan deyir, el çekebilirim, ne kadar deyir, tövbe edirəm. Lakin bir müddət sabit kalıram, lakin bir müddətdən sonra yine deyir, həmin günaha düşürüm. Necə, ne məsləhət edəyiz, ne nəsihət edəyiz? Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrafil enbiya ve mürselin. Seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmain ama ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Kaldı ki o bazı meseleler var hansı ki tabi ki olan həlli var. Həlli aile hayatı kurmaq. İbadette biraz ibadete çok atmaq. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurub ki cavanlara evlenmeyi ve xeyirlərini de bildirib. Lakin eğer kim bacarmırsa deyir, kim bacarmasa hələlik oruç tutsun. Yani bunu göstərir ki ibadeti ibadetleri artırsın. Burada söhbət gedir nafile oruçlardan. Hələ vəziyyətlər olanda nəinki ümumiyyətlə o vəziyyət, ümumiyyətlə başqa vəziyyətlərdə insan məsələn çəkinə bilmir, nədənsə ayrılmaq istəyir, çəkinə bilmir. İbadətə çoxalsın, cəmaat namazlarında iştirak eləsin, meçiddə orucu nafile oruçlarını çoxalsın. Və özün üzərində çalışsın da. Ancaq belə məsələn xilas olmaq olar. Amma hər halda indi o cavan oğlandır. Tövsiyə eləyirik necə Peyğəmbər sallar səni. Ya oruc, ya ailə həyatı qur, tələsdir. Ya da oruç tut. Hə. Allah razı olsun şeyx. Şeyx bir də bu aktual məsələ olan koronavirusla bağlı. Qardaşların çoxusu ümitsizdir. Yəni ki deyirlər ki Ramazanda hətta təravihlər olmayacaq. Yəni ki yani hələ belədir, gələn ildə bəlkə belə oldu. Yani çox yani belə ciddidir də yani məsələ. Çünki dünyada da bilirik ki mövzu belə aktual. Azərbaycanda da dövlətimiz qərar verib ki, yəni cəmaət şəklində toplaşmaq təkcə yəni məscidlər yox və başqa yəni obyektlər də yəni ki olmaz. Qardaşların bu panika dolmasına yəni nə nəsihət edəcəksiniz? Yəni belə düzgündürmü? Ne bu normal haldır. Bu tarixə də fikir versə belə hallar olub. Çoxlu insanlar ölüb və s. keçici xəstəlik. Və hədislərdə də gəlib. Əsərlərdə də var sahabələrdən. Bu məsələlər, bu xəstəliklər barədə. Keçici xəstəliklər. Belə vəziyyət olanda səbirli olmaq lazımdır. Sadəcə indi bilənlərə qulaq asmaq lazımdır. Dövlətə qulaq asmaq lazımdır. Məsələn, həkimlərə qulaq asmaq lazımdır. İndi əgər keçici xəstəlik isə hər halda ehtiyatlı olmaq lazımdır. İndi məscidlərdə məsləhət deyil, əgər toplum yığılırsa lazım deyil gəlmək. Hətta cümə namazı hələlik lazım deyil qılmaq. Hətta cümə namazı. Hələ evlərdə kim cəmaat istəyir, hələ evində qılsın da cəmaat. Yenə əlhamdülillə çox vaxt ailələr görürsən, qadınlar şikayət edir ki, ər səhər gedir və ya məsələn axşam işə namazından sonra oturur çayxanada. Əlhamdülillə fürsətdir bu saat. Ailə həyatı bir yerdə olmağa, diqqət eləməyə ailəyə, uşaqlara, vaxt ayırmağa. Hətta bunda da xeyir var. Hətta bunda da xeyir var. Həm təbiətə, həm təbiətə. Siz təsəvvür edin ki, minlərlə, yüz minlərlə bu təyyarə reisləri dayanıb. Təyyarə xəttləri dayanıb. Bu təsəvvür edin. Hətta təbiət xeyir var. Hətta maşınlar, zavodlar dayanır. Yəni hər bir şərdə orada xeyir də var. Allah Subhanahu taala buyurur ki: "Əsən təkrahu şeyən və huwa xeyrun lakum." Əl-ayə, yəni ola bilsin siz bir şeyi istəməyəsiniz, lakin onda sizə xeyir var. Təbii ki bu insanların məsləhəti üçün, xüsusən əgər keçici xəstəlikdirsə, məscidlərdə namaz qılmayaq hələlik, cümə hələlik qılmayaq. Amma Ramazan, indi elhamdülillah Ramazanı tutacaq gəlsə də, problem deyil. Lakin əgər o vaxta zəngər davam eləsə, yenə hələ necə indiki vəziyyətdə hələ davam eləyəcək. Üzülmək lazım deyil. Sadəcə özü qoruy, aləvi qoruy, ətrafı qoruy və salam. İndi müəyyən bir vaxtı keçib gedəcək. Şeyh, bu koronavirusla bağlı hikmətlər nədir? Çünki bəzi qardaşlar özlərindən təfsilat verirlər ki, bu tutaq ki, nə bilim, filan, hər hansısa bir tövhid dövləti olan dövlətin günahları ilə bağlıdır, cəmaatın günahları ilə bağlıdır. Yəni
Belə yəni özlərindən şəhər adi sıravi qardaşlardan gəlir söhbət. Təbii ki, bunlar hamısı insanların günahlarındandır. Nə baş verir? İnsanların günahları. Allah heç kəsə zülm eləməz. Allah Quranda neçə yerdə dəfələrlə buyurur ki, mən sizə zülm etmirəm. Siz öz-özünüzə zülm edirsiniz. Təbii ki, bunların yayılmağında zaten səbəblər var. Səbəblər də insanlardır. İnsanların günahlarıdır. Və xüsusən də belə məqamda tövbə eləməyə. Tövbə eləmək. Ən əfsəl əməllərdən tövbə eləməkdir. İnsan öz əməlləri barədə fikirləşməyi. İndi ağlı olan adamlar bundan fayda götürəcək. Amma ağılsızlar gözləyirlər, elə bir ki, dayanacaqdır. İndi keçib gedəndən sonra təzdən necə yaşayırdılar, elə də yaşayacaqlar. Amma aqil insanlar bundan ibrət almalılar. Tövbə eləmədilər, ibadətə başlamadılar. Çünki din, inşallah din belə şeylərdən insanları qoruyur. Qoruyur. Hamısı insanların günahlarıdır. Vəssalam. Natəmizlik, düzgün münasibətlər olmamaq, natəmizlik, şirk, xurafatlar. Yəni, yeməyə fikir verməmək, nə gəldi yeməyə, özünüz də bilirsiniz ki, Kitaydan başlayıb. Nə gəldi içmək. Hamısı təbii ki, bunlar hamısı xəstəliklər səbəblərdir. Bəli. Şeyh, digər sual, qardaş, sosial şəbəkələrdə evlənmək üçün adam axtarır və anası bundan xəbər tutub, daha doğrusu qardaşın özü anasına təklif edib ki, yəni şəkillərdə göstərib ki, mən bu şəxslərlə ailə həyatı qurmaq istəyirəm. Yəni bu bir nəfər olmuyor da, göstərib alınmayıb, digərini göstərib alınmayıb və həmin şəxslər də yəni tapdığı, qardaşın tapdığı yəni namizətdə salamat adamlar olmayıb da, yəni ki, biz də qardaşa dəfələrlə nəsihət eləmişik ki, qardaş, belə eləmək olmaz. Anası da bir növ cahildir, ibadət eləmir. Və anası da çox tədirgindir ki, yəni ki, tələsir oğlum filan, yəni nəsihət edəriz qardaşa? Ümumiyyətlə, mən ailə həyatı quranda bu sosial şəbəkələrdən lazım deyil istifadə eləmək. Orada yalan da ola bilir və s. insanlar, birinci ailə həyatı quranda adamı tanımaq lazımdır. Onun üçün müəyyən qədər. Sən o şəbəkələrə girib orada insanları tanıya bilməyəcəksin axı. Yalan da ola bilər və s. Ona görə ailə həyatı quranda baxmaq lazımdır ailəsinə, özünə, həm oğlana, həm qıza. Tələsmək lazımdır, belə məsələlərə ciddi yanaşmaq lazımdır. İnsanlar nə vaxt, nə qədər belə məsələlərə laqeyd, yüngül yanaşacaqlar, o ailələr dağılacaq çox vaxt. Və təəssüf ki, boşanmalar çoxalıb. Nə üçün? İnsanlar ailə dəyərlərinə ciddi yanaşmırlar. İndi bunun təbii ki, səbəbləri çoxdur. Ola bilər, səbəblərdən məsələn, seçim düzgün olmayıb. Oğlan özündə təxsir olur, ola bilsin, qızın özündə, ailənin özündə, valideynlərdə ola bilir. Ona görə belə məsələlər biraz ehtiyatlı yanaşmalar, ciddi götür-qoy eləmək lazımdır. Çünki sən insanla ömrü boyu özün üçün bir insan seçirsən. Hansı ki, sən ölənəcən, o sənlə bir yerdə olacaq. Ona görə biraz ciddi yanaşmalar lazım məsələlərə. Mən məsləhət görməm bu internetdir və s. oradan seçmək adam və s. Məsləhət görməm. Digər sual, qardaş deyir ki, valideynlərimin üzünə deyir, istəməyərəkdən av oluram, ibadət eləmirlər. Birdən ibadətimə qarşırlar və yaxud da ki, adi namazlarıma belə qarşırlar ki, sən bütün gün namaz qılırsan, 2-5 vaxt namazını qılır sünnətlərlə bir yerdə. Qardaş istəməyərəkdən av olur üzlərinə, valideynlərinin, lakin tövbə eləyir. Yəni bu nə dərəcədə, yəni ki, qardaşa dəfələrlə nəsihət də olur, özü də nəsihətlərə qulaq asdırır, məndən asılı olmayaraq deyir, mən dinimin qeyrətinə istər-istəməz deyir, toxunur. Valideynlərimə düzdür, çox sevirəm, həmişə də dua eləyirəm, gecə namazlarında və s. Lakin deyir, istər-istəməz bunu eləyirəm mən. Valideynə baxmaq da dindəndir. Valideynə baxmaq da dindəndir. Namaz, bəli, ibadətdir, həmçin valideynə baxmaq da ibadətdir. O valideynin özünə ağ olmaq böyük günahlardandır, kəbairdir. Sadəcə səbirli olmaq lazımdır. İndi ola bilər, onlar üçün 5 namaz çoxdur. Onlar bilirlər ki, məsələn, aptabik, bəzilə var, aptabiklər deyiləm onlara. Lazımdır, axşam qılarsan da, aptaboy hamısını qılarsan, aptabiklər də olar. Bilmirlər, dini bilmirlər. Ona görə 5 namaz onlara elə gəlir ki, biri saqqal saxlı, sən lap dərinə getdin.
Ha, biri məsələn məscidə gedir, deyir, o sən nə dərinə getdin, o gündə, bir gündə 2 dəfə məscidə dərinə getdin. Allah avam adamlardır, bilmirlər olan təsəvvürü, ildə bir dəfə pirə get, təmizləndin də, aydındır. Və ya cürbəcür de insanlar, yəni cahillər, savadsızdırlar dini cəhətdən. Ona görə valideynlər də başa düşmək lazımdır. Sadəcə səbirli olsun, olmaz hələ, olmaz. Hətta tövbə eləsə, bir arada o demək, arxayınçılıq yatırmaq, yani qışqırma anamın üstə, sonra tövbə eləyim, olmaz, olmaz. Yaxşı baxsın onlara, bacardığını etsin. Onlar sənə necə balaca var, necə Allah tala buyurur, baxırdılar. Səbirli olmaq lazımdır. Şeyh, Allah razı olsun. Bir de son sual inşallah. Kardeş size sosyal şebekede ünvanlanmıştı. Borca mal almak olar diye böyle bir sual ünvanlanmıştı size. Borca mal almak olar mı? Veya şartları nedir Əlbəttə sence? borcu almaq olar. Elə tacirlər elə demək olar ki, ticareti yarısı elədir də. Kimi nəqd alır, kimi borc alır. Aparıb satır, sonra pul qaytarır. Problem yoxdur. Allah razı olsun. Amma hər halda borca alanda da vəsait, borc verəndə də bir şey yaddan çıxartmayın ki, yazılı surətdə olsun. Hətta şahidlər də olsa yaxşıdır. Əlbəttə də şahidlər olsa, həyatdır insan. Bir, nə, burada söhbət getmir ki, aa, sən nə fikirləşir, mən sən Allah'dan amzad, bizim aramızda belə süründür. Ha, yo, o söhbət ondan gelmir. Həyatdır. Dən keçər o tərəfə 5 dəqiqə öldü. Və ya sən öldün. Aydınlıq qoy, hər şey dəqiq olsun. Elə belə şey olsa, olmasaydı Allah talı deməzdi. Əgər Allah talı nəyi deyibsə, onu eləyin. Nədən çəkindiribsə çəkinin və salam. Allah razı olsun. Allah sizə bərəkət versin. Allah kömək olsun.